dərsimizi 37-ci sualdan devam edək. Deməli deyir ki, AB parçası müstəvini kəsir. Yenə bu müstəvidir. Bu da AB parçasıdır. Bunu kəsir. A 1-8-dir. Paralel xəttlər kəsiləcək bu uşaqlar. Paralel. Yəni bu belə A 1 sonra B B 1 bir-birinə paraleldir. Daha 90 dərəcə deyil. Və bir də M orta nöqtəsi götürüb. M orta nöqtə tutaq ki, bura düşür. M də M1 bir-birinə paralel xəttlər çəkilir. Əslində bayaq bunu izah elədim də mən. Dedim ki, parçanı kəsəndə ortadakı məsafə nə olur? Bunların fərqi. Yəni bunu dedim. İndi gəlin bir də isbat edək. Mən necə isbat edəcəkdim? Bunu paralel gətirəcəkdik bura. Aşağı A1-i. Bura 8 olacaqdı. Bura 8 olacaqdı. Və bu x plus 8 bu 20-nin nəyə olacaqdı? Yarısı olacaqdı. Orta xətt olacaqdı. Çünki A-M ilə M-B eyni idi. Yəni 10 olacaqdı. X nə olacaqdı? 2 olacaqdı. Bu qədər sadə. 38 də eynidir. Davam edək. 39-a baxaq. Deməlidir, A və B nöqtələr alfa müstəvisi üzərindədir. Görək hələ bu məsələ nəyə gəlib çıxacaq? Bu alfa müstəvisidir. Bu da aynı B-dir. Üzərindədir və C nöqtəsi alfa müstəvisinin xaricindədir. C də tutaq ki, deməli, buradadır. Uşaqlar, bu AC ilə CB-ni ikisində 25 verib, AB-ni isə 30 verib. İndi məsələni oxuyaq. Deyir, C nöqtəsindən AB parçasına qədər məsafəni tap. Bu C nöqtəsindən AB-yə qədər məsafə nədir? Hündürlük deyil. Gəlir, çıxır, bərabər yanında oturacağa çəkilmiş hündürlüyü tap sualına. Yəni bu median olurdu 15-15. Onda biz bura Pifaqor teoremini yazsa, bura nə qədər olacaq? 20 mi olur? 20. Bəli. Sonra burada başqa nə vardı? Əgər bu məsafələr bərabər yanlı üç bucağa tamamlanmasaydı, yəni bu bərabər yanlı üç bucaq kimi verilməsəydi, bunu da mən sizə deyim. Bax ki, bura B-dir, bura A-dır, bura da C-dir. Uşaqlar, her ona görə sahanı tapardınız. Və sahəyə başqa məsafəni istəyirək bu məsafəni. Bu məsafəyi də HC deyim. Tərəf vurulsun, hündürlük bölünsün 2 ilə də buradan bunu yazardınız və buradan HC-ni tapardınız. Anladınız mı? Bəli. Bəli. Belə düşün. Keçək dəliyək, digərinə baxaq. 42. 42-də görək nədir? Deyir, AC bərabərdir. Yəni, orta nöqtə söhbətidir. Deməli, burada orta nöqtə söhbətindən yenə danışır. Yenə böyük parçanı eləyəcəm. A 1, 4-dür. B, B 1, 10-dur. Deməli, bu CC 1 nə olacaq? 10 çıxılsın 4. Bölünsün nə olacaq? 2 olacaq. Çünki orta nöqtədən deyir. Yenə deyir, AC, CB-yə bərabərdir. A, 1, A-dır. B, B, 1, B-dir. B böyümüş. A, B böyüdü A-dan. Onda bu dəfə yenə CC-1 dediyi nədir? Böyük parça çıxılsın, kiçik parça bölünsün 2-dir. Amma bu dəfə kəsmir. Kəsmədiyinə görə yenə bu orta verib. Fikir verin, AC ilə CB eynidir. Deməli, buranı 12 verib, buranı 20 verib. Deməli, bu CC-1 necə tapılır? 12 plus 20-nin nəyi yaz. Bunlara da baxarsınız və bu digər variantlarda B, B, 1 çıxı, A, 1 falan var. Onların da çıxılmasına baxarsınız. Onsuz da burada nəyi verəcək ki? Bu da bu B, B, 1-dən A, 1-i çıxanda, ondan 4-ü çıxanda nəyi verir? 6-ını verir. O variantlara da baxarsınız. Sonra 43 də eynidir. 43-ü izah etmirəm. Görək 44-də nə deyir? 44-də də əslində eyni məsələdir də uşaqlar, eyni şeylərdir. Amma görək başqa nə var? AC bərabərdir CB, yəni yenə bu orta nöqtədir. A, 1, 4-dür. B, B, 1, 8-dir. A, O, 1, 3-dür. A, O, 1. A, O, 1 aradı. A, O, 1 buradı, 3-dür. Onda uşaqlar bura nə qədər olur? 5 olur. Pifaqordan olur. Bak, 1-in yazıram. CC, 1 istəyir. CC, 1 onsuz da bu parçaların fərqi bölünsün 2 idi. 8 çıx, 4 bölünsün 2 idi. Bir də A, B-nin istədiyi yeri bak. Uşaqlar, baxın, fikir verin. Burada nə vardı? Oxşarıq vardı. Bu CC, 1-i düşünməyin. Bak, 1-in çəkirəm. 1 üçün yazıram bunu. A1, A, B, B1. Bak, buralar qarşı-qarşıya eyni bucaqlardır. Buralarda 90 olduğuna görə oxşarlıq vardır. Bak, bura 4-dür, bura 8-dir. Bura 5 olanda, onsuz da 2 dəfə artır. Bu da 2 dəfə artmalıydı, 10 olmalıydı. Ona görə AB nə qədər olacaqdı? AB də bu dəfə olacaqdı, 15. Götürəksiz variant. İndi digər variantları bildiniz necə axtaracaqsınız? Oxşarlıqdan.
O məsələn yenə də deyir. Bax bura indi silim ədədləri ikinci üçün yazaq. Ədədləri silirəm ikinci üçün yazaq. A 1 12-dir. Bura 12-dir. B B 1 20-dir. Bura 20-dir. B O 1. B O 1. Buranı 8 verib. Hə. İndi nəyi istəyəcək? A 1 B 1 istəyə bilər. Və yaxud da ki düzgün mü oxuduq? Bir dəqiqə gözlə. B1 O. B1 O 8. Yox, yerlərini dəyişdim. B1 O 15-dir. Bura 15-miş. Onda Pifaqordan bura 25 olurmu şeylər bax burada? Olur. İndi yenə fales və yaxud da oxşarıq. Yəni, bura X. Deməli, 12-ni 20-yə böləndə, X-i də 25-ə böləndir. Buradan X-i neçə tapacaqsınız? Tapandan sonra üstünə də nə yələtsiniz? 25-i yələtəksiniz. Başa düşdünüz mü? Yazaq da təmbəlli eləməyək. Deməli, 12 vurulsun 25, bölünsün 20. Bundan bu ixtisar gedir 5 dəfə, 4 dəfə, bundan bu gedir 3 dəfə, burada 15 olur. Onda 15, o da 25, olur 40. Yəni, A1 parçası nə qədər olur? 40 olur. SS1-lər maraqlı deyil də, SS1-lər çıxıb bölürdü 2-yə. Aydın oldu? Bəli. Bəli. Bitti.